أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Merhametli Allah Kur'an'ı öğretti, insanı yarattı, ona danışmağı öğretti. Güneş ve ay müeyyen bir ölçü ile hareket edir. Otlar da, ağaclar da secdə edir. Allah göyü ucaltdı ve terezini koydu ki, çəkidə həddi aşmayasınız. Əşyaları tərəzidə insafla çəkin və çəkini əskitməyin. O, yeri məxluqat üçün döşədi. Orada meyvələr və salxımlı xurma ağacları vardır. Həmçinin saçaqlı dənli bitkilər və xoş ətirli çiçəklər də vardır. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? O, insanı saxsı kimi quru gildən yarattı. Cinləri də təmiz oddan yarattı. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Allah iki məşriqin və iki məğribin Rəbbidir. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? O, qarşı-qarşıya gələn iki dənizi bir-birinə qovuşdurdu. Onların arasında maniyə vardır, onu keçə bilməzlər. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Onlardan mirvarı və mərcan çıxır. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Dənizdə dağlar kimi, yelkənləri qaldırılmış halda üzən gəmilər də onundur. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Yeryüzündə olan hər kəs ölümə məhkumdur. Ancaq Rəbbinin əzəmətli və kəramətli üzü əbədidir. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Göylərdə və yerdə olan hər kəs ehtiyacı olan şeyi ondan diləyir. O, hər gün bir işdədir. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Ey ağır yükü olan insan və cin tayfası! Tezliklə ancaq sizinlə məşğul olacağıq. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Ey cin və insan tayfası! Əgər göylərin və yerin hüdudlarını yarıb keçə bilərsinizsə, keçin. Siz ancaq qüdrət və qüvvətlə keçə bilərsiniz. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Sizin üstünüzə tüstüsüz alov və ərinmiş mis göndəriləcək və siz bir-birinizə kömək edə bilməyəcəksiniz. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Göy yarılıb dağ edilmiş yağ kimi qıpqırmızı olacaqdır. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? O gün nə insan, nə də cin günahı barəsində sorğu-sual olunmayacaqdır. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Günahkarlar simalarından tanınacaq, kəkillərindən və ayaqlarından yaxalanacaqlar. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Budur günahkarların yalan hesab etdikləri cəhənnəm. Onlar onunla qaynar su arasında dolanacaqlar. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? Rəbbinin huzurunda durmaqdan qorxanları iki cənnət bağı gözləyir. Elə isə Rəbbinizin hansı nemətlərini yalan sayırsınız? İkisində də növbə növ meyvələrlə dolu budaqlar vardır.
isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? İkisində də iki axar bulaq vardır. Isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? İkisində də hər meyvədən qoşa-qoşa vardır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Onlar orada astarları atlazdan olan döşəklərə dirsəklənəcəklər. Hər iki bağın meyvələri onlara yaxın olacaqdır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Orada gözlərini öz ərlərinə dikmiş, onlardan əvvəl özlərinə heç bir insan və cin toxunmamış qızlar vardır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Onlar sanki yaqut və mərcandılar. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Yaxşılığın əvəzi ancaq yaxşılıq deyildirmi? Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Bu ikisindən başqa daha iki cənnət bağı da vardır. Eysə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Hər ikisi tünd yaşıldır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? İkisində də fəvvarə vuran iki bulaq vardır. Eysə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? İkisində də cürbəcür meyvələr, xurma ağacları və nar vardır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Orada xoş xasiyyətli, gözəl qızlar vardır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Çadırlarda gözlərini öz ərlərinə dikmiş hurilər vardır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Onlardan əvvəl özlərinə heç bir insan və cin toxunmamış qızlar vardır. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Onlar yaşıl balışlara və gözəl döşəkçələrə dirsəklənəcəklər. Elə isə Rəbbinizin hansı neymətlərini yalan sayırsınız? Sənin əzəmət və kərəm sahibi olan Rəbbinin adı nə qədər mübarəkdir.